Qoç, ulduzlar bugün sizə hamiləlik edəcək, lakin fərqli davranış və yeniliklərə hazır olmalısınız. İnsanlarla dil tapmağa çalışın, işlə bağlı məsələlərə maksimum diqqət ayırın. Buğa, artıq psixoloji vəziyyətinizdə köklü dəyişikliklər edə bilərsiniz. İşlərinizi elə qurun ki, əsas fərdi ehtiyaclarınızı təmin edə biləsiniz. Psixoterapiya yaxşı təsir edəcək. Əkizlər, özünüzü inkişaf etdirmək üçün imkanlardan faydalanın. İndi edəcəyiniz dəyişikliklər sizi məqsədlərinizə daha da yaxınlaşdıracaq. Artıq istədiyinizə sahib ola bilərsiniz. Xərçəng, həyatınızda dönüş nöqtəsinə çatırsınız. Mənəvi qayğıları diqqətə almadan irəli getmək mümkün olmayacaq. Xudbinliyiniz sizi tək buraxa bilər. Diqqətli olun, hadisələri yenidən qiymətləndirin. Şir, hər hansı səbəb olmadan sanki boğulduğunuzu hiss edirsiniz. Meditasiya və ya istirahət etməklə ruhunuzu yeniləyə bilərsiniz. Əhəmiyyətli qərarlar, görüşlər, xoş hadisələr gözlənilir. Qız, bədbinliyə qapıla bilərsiniz. Yuxularınız çətin vəziyyətlərdə sizə lazım olan ipuçları verəcək. Hazırki əhvalınız yaxınlarla əlaqələrinizi poza bilər. İşləriniz qaydasına düşənə qədər münasibətlərinizlə bağlı qərarları təxirə salın. Tərəzi, yeni düşüncə və fikirlərə çox açıqsınız. Həyatınızı daha mənalı etmək istəyirsiniz və hər şeylə maraqlanırsınız. Maraqlandığınız mövzuları araşdırın, daha çox məlumat əldə edin. Texniki mövzularda biliklərinizi artırmaq vaxtıdır. Əqrəb, əlaqələrinizi daha da gücləndirmək istəyirsiniz. Mövcud tanışlar darıxdırıcı görünürsə, yeni dostlar axtara bilərsiniz. Görünüşünüzü bir qədər dəyişsə, diqqət və dəstək görə bilərsiniz. Oxatan, məhdudiyyətlərdən xilas olun. Kiçik müqavimətlərlə qarşılaşaraq fərdi planlarınızı həyata keçirmək fürsətiniz var. Oxşar hədəfləriniz olan insanları tapmağa çalışın. Mövcud vəziyyətdən faydalanmaq şərti ilə istədiyinizi edə bilərsiniz. Oğlaq, geniş düşünməyə çalışın. Fürsətlərdən dərhal faydalanın və mümkün qədər çox öyrənin. Yeni düşüncə tərzi sizin üçün həyəcan vericidir və eyni mövzuları rahat şəkildə qavraya bilirsiniz. Bu məqamda müvəqqəti çətinliklər olsa da nəticə yaxşı ola bilər. Amma belə bir şansın həmişə olacağını gözləməyin. Dolça, keçmiş məhdudiyyətləri indi üstünlük kimi görə bilərsiniz. İşləriniz yaxşı getməlidir, çünki fəaliyyətiniz və hədəfləriniz bir-birinə uyğun olacaq. Mövcud vəziyyəti dəyişmədən karyera yüksəlişi üçün yollar axtarın. Balıqlar, artıq bir fərd kimi cəmiyyətdə mövqe tutmağa çalışırsınız. Fərdi ehtiyaclarınızı qarşılayıb qarşılamadığınızla gəlir və xərclərinizlə maraqlanırsınız. Arzularınızın arxasınca gedin.